القاعدة الثالثة. إيش هنجي قاعدة؟ بعض الناس يقول الشرك فقط في عبادة الأصنام. Bazı insanlar var ki deyirler ki şirk yalnız bütlərə ibadət etməklə olur. Amma ibadətül mələkə aleyhissalam. Amma məsələn mələklərin ibadəti. İbadətül anbiya və rusul aleyhissalam və səlam. Peyğəmbərlərin ibadəti. İbadətül salihin. Salihlərə ibadət etmək. İbadətül ahjar. Əşyar hədi ləyset min. Daşlara, taxtlara ibadət etmək isə şirk sayılmır. Subhanallah. Ədillə kəsira min el-kitab və sünnə. في أن الله سبحانه وتعالى كفر من عبد الملائكة، كفر من عبد الأنبياء والرسل عليهم الصلاة والسلام، كفر من عبد الصالحين، كفر من عبد الشمس والقمر الأحجار والأشجار، لم يفرق الله سبحانه وتعالى بين الشرك وشرك. بنا جواب olarak deyirik ki Allah Azze ve Celle Kur'an-ı Kerim'de ne kadar delillerde peygamberlere ibadet edilenleri, meleklere ibadet edilenleri, salihlere ibadet edilenleri, ağaçlara, taşlara ibadet edilenlerin hamısını tekfir etmiştir. Ve hiç bu şirkle sizin söylediğiniz şirk arasında hiçbir fark koymamıştır. Keyf te'bud mehluk ve tetruk ibadetel halik subhanahu ta'ala. Sen nece olur ki seni yaradan Allah Azze ve Celle'nin ibadetini terk ederek mehluktan istersen. Naam, vallahi Nebi sallallahu aleyhi ve sellem la yerdan yu'bed min dunillah. Biz bilirik ki Muhammed sallallahu aleyhi ve sellem Allah'tan başka ona ibadet olmağa hiç zaman razı olmayıp olmamıştır. Naam, felabud an na'rif enneşşirk leyse mehsuran fi ibadet el asnam. Bel Allah subhanahu ta'ala kal ve'budullah ay vahidullah. Ve la tuşriku bihi şey'en ya'um kulş ma yuşrak bihi min dunillah. Nabi, ev vali, ev cinni, ev salih, ev melek. Labud أن نعبد الله سبحانه وتعالى. قال الله سبحانه وتعالى واعبدوا الله أي وحدوا الله ولا نشرك ولا تشركوا به شيئا. أن الله لا يرضى أن يشرك معه أحد نبي ولي ملك جني صالح. Çünki birincə vacib olan ibadət ki, tək Allaha ibadət edək və ona heç nəyə şərik qoşmaq. İbadətin hamısını onun üçün edək. Və eyni zamanda da ona, Allah təala Quranda deyir ki, ona şərik qoşma. Yəni ona nə peyğəmbəri, nə mələkləri, nə salihləri, nə nəbiləri, heç bir kəsə ona şərik qoşmaq olmaz. Nəam, vallahu əlam. Düzünü Allah bilir.